Başqa ölkələrdən başqa millətlər, məsəl üçün Türkiyədən türk milləti, Fransadan fransız milləti, Almaniyadan alman milləti gəlir Azərbaycanə turist kimi, ya qonaq kimi, ya nə isə də nə yolundasə iş üçün gəlirlər Azərbaycanə. Başqa millətlər olsun, heç bir fərqi yoxdur. Gəlirlər Azərbaycanda gəzəndə adi adamlardan və ya iş adamlarından bir yeri soruşanda və ya bir yeri istəyir ki ona izah eləyəsən, öz dillərində danışırlar. Bəzən çəndrad yerdə girənlər, dala girənlər var ki, özlərini elə göstərirlər ki, güya bunlar müasirdirlər. Özlərini ona onlara xoş göstərmək üçün başdırırlar onların dillərində danışırlar. Məsəl üçün Türkiyəndən gələnlərə başdırırlar türk dilində, Fransadara əgər bilirlərsə başdırırlar fransız dilində cavab verirlər. Mən həmin o girənlərə başqa millətlərə girənlərə sual verirəm ki, sən onların ölkəsinə gedəndə, məsəl üçün Türkiyə olsun, qardaş-qardaş deyirlər də Qardaş qardaşın dilində danışmalıdır və düz deyilsən, gedirsən onun ölkəsinə Türkiyə, adi Türkiyəni götürək də məsəl üçün. Türkiyəyə gedəndə sən Azərbaycan dilində danışanda görürsən, çox adam sənə cavab vermir. Və səni məcbur eləyir ki, sən türk dilində oynan danışasan. Məsəl üçün Almaniyaya gedəndə, Fransayə gedəndə, başqa bir ölkələrə gedəndə görürsən, nə isə gedirsən onu adi vətəndaşına adi vətəndaşdan danışıram. Gedirsən bir söz soruşanda başa düşsə də, başa düşməsə də özünü elə göstərir ki, gör başa düşmür və səni məcbur eləyir ki, sən onun öz dilində danışasan. Onun üçün də o xariciyələr gəlirlər bura, lap başa düşsən də, sən cavab verməyəcəzsən cavab verməyin məcbur eləyin ki o gəlib Azərbaycan dilində danışsın o gəlib bizim öz dilimizdə danışsın çünki bizim ölkəyə gəlib o onun üçün də özünüzü o bəzilərinə aid etdiyə girənlik eləməyin cavab verməyin sən onun yenə deyirəm onun ölkəsinə gedəndə sən səni məcbur eləyir ki onun dilində danışasan